Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Əməkdar artist Çingiz Əhmədovun aktyor oğlu İbrahim Çingiz ata olacaq. Bu haqda aktyor qonaq olduğu rejissor Nail Naiboğlunun YouTube-da yayımlanan Qırmızı layihəsində deyib. Xanım həmkarı Aydın Axundzadə ilə ailəli olan İbrahim evladının cinsini və adını isə açıqlamaqdan boyun qaçırıb. Qeyd edək ki, İbrahim Aydın çiftliyi 2021-ci ilin avqustunda evlənib. Aktyor Vicdan Haqqı serialı ilə məşhurlaşıb. Hazırda isə o, Yuxu kimi serialında baş rolu ifa edir.